Prezident İlham Əliyev Ağstafa və Qasax rayonlarında əkin sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılmasına və əhalinin içməli suya tələbatının ödənilməsinə dair əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Qərara əsasən Ağstafa və Qasax rayonlarının əhalisi 49.420 nəfər olan 14 yaşayış məntəqəsində əkin sahələrinin və əkin üçün istifadə olunan həyətyanı torpaq sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılması, habelə əhalinin içməli suya tələbatının ödənilməsi məqsədi ilə 16 ədəd subartisyan quyusunun layihələndirilməsi və qazılmasına görə meliorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyətinə 1,12 milyon manat ayrılıb. We'll be right back.